Salam əziz izləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 7 oktyabr 2025-ci. Buyurun, baxın əziz izləyicilər. Gördüyünüz bu iki baş cinsdən dönmə, simental dişi bala ilə yanı balalı mallara mal sahib qiymətdə endirim etdi. Cüt də satılır, tək-tək də satılır. Cüt qiyməti 5500 manatdır, tək-tək isə ayrı qiymətədir. Gördüyünüz bu birinci mal, mal sahib dediyinə görə altındakı bala simental baladır, yəni simental mələzdir. Maşallah olsun, ana da bala da damazlığa tam yaralıdır. Mal sahib deyir, gün ərzində səhər axşam 2 evniyə 10 litr təmiz süd verir. Qiyməti endirim edildi. Qiymətin 2800 manata deyir. Real alıcı olsa aşağı yeri var. Onu da nəzərinizə çatdırım. Gördüyünüz bu malların istənilən rayonlara, bölgələrə çatdırılma var. Kim istəsə əlaqə saxlasın, gəlsin səhər axşam 2 evniyə südün saxsın, yoxlasın, fağırlığına, sakitliyinə baxsın, sonra alsın. Buyurun, baxın əziz izləyicilər. Gördüyünüz bu ikinci mal, mal sahib dediyinə görə bu da təzə doğub. Altındakı bala gördüyünüz kimi qırmızı ala dişi baladır. Yəni dişi bala ilandır. Mal sahib deyir, gün ərzində səhər axşam 2 evniyə 9 litr təmiz süd verir. Bunun da qiyməti endirildi. Qiymətin 2750 manata deyir. Real alıcı olsa aşağı yeri var. Tək-tək də satılır, cüt də satılır. Cüt qiyməti 5500 manatdır. Bütün rayonlara, bölgələrə çatdırılma var. Mal sahib deyir, hər ikisinin sağlamlığına 100% cavab deyəm. Kim istəsə əlaqə saxlasın. Hər kəsə öncədən təşəkkürlər.